son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zıngrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ötən gün Azərbaycan ordusu Zəncilan, Cəbrayıl, Qubadlı rayonlarının bir neçə kəndini və Qubadlı şəhərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bu barədə Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bildirib. İsrail Ermənistan tərəfindən raket atəşlərinə məruz qalan Azərbaycanın ikinci böyük şəhəri Gəncə sakinlərinə humanitar və tibbi yardım edib. Baku WS trendə istinadən xəbər verir ki, İsrail Gəncəyə isidicilər, isti paltar, ədyal, dərman və ilkin yardım əşyaları göndərib. Bundan əlavə 24 oktyabr tarixində İsrailin tibbi ləvazimatlar yardımının ikinci partiyası Gəncəyə çatdırılıb. Bildirilir ki, ehtiyac olduğu halda İsrail tibbi avadanlıqlar da göndərməyə hazırdır. İşğalcı erməni ordusu daha 11 hərbiçisinin öldürüldüyünü etiraf edib. Baku WS xəbər verir ki, Ermənistan tərəfi məhv edilən hərbiçilərin siyasını açıqlayıb. Ermənistan tərəfinin açıqladığı itkilərin sayı 974 nəfərə çatıb. Onlar arasında həm çağırışçılar, həm də müqavilə əsnasında və ehtiyata çağırılan hərbiçilər var. Ənənəvi qaydada ermənilər Ermənistandan gəlib Qarabağda xidmət edən hərbiçilərin adlarını açıqlamayıb. Bir qayda olaraq Qarabağda yerləşdirilmiş hərbi birləşmələrdə qulluq edən Qarabağın separatçı sakinləri və xaricdən gələrək işğalçı ordunun tərəfində döyüşən terrorçuların ölümü haqqında rəsmi olaraq heç bir məlumat verilmir. Mən demişəm, biz onları qovuruq, qovacaq. Redaktor Razım məlumatına görə, onu Müdafiə Nazirliyinin Mərkəzi Komanda Məntəqəsində, Müdafiə Nazirliyinin rəhbəri heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə keçirilən operativ müşavirədə çıxışı zamanı Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyev deyib, Azərbaycan qarşısında heç kim dura bilməz. Biz haqlıyıq, biz öz torpağımızda vuruşuruq. Öz ərazi bütövlüyümüzü bərpa edirik. Biz Ermənistan ərazisində keçməmişik. Belə fikrimiz yoxdur. Belə fikir olsaydı, çoxdan bunu edərdik. Və bunu etmək üçün böyük səy göstərmək lazım deyil, deyə dövlət başçısı bildirib. Azərbaycanın igid oğlu əsgər Soltansev Dimitri Aleksandrovic torpaqlarımızın Ermənistan işğalından azad edilməsi uğrunda gedən döyüşlərdə həlak olub. Bu sözləri Twitter hesabında Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hadiyev yazıb. 25 yaşında idi. Etnik Rus kimi çox mədəniyyətli Azərbaycanın qürurlu vətəndaşı idi. Ruhun şad olsun, əziz Dimitri. Allah rəhmət eləsin, deyə Hikmət Hadiyev bildirib. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Setabyan öz Facebook səhifəsində Müdafiə Naziri David Tonyanın hərbiçilərlə görüşündə fotosunu yayıb. Redaktor Azim məlumatına görə, fotoda Tonyanın yanında erməni hərbiçiləri əyləşib. Lakin diqqət çəkən məqam ki, hərbiçinin Azərbaycan Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının hərbi geyim formasında olmasıdır. Bir müddət sonra Şuşan Setabyan fotonu sosial şəbədəki səhifəsindən silib. Qeyd edək ki, Ermənistan tərəfi iddia edir ki, güya Azərbaycan ordusunda Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının hərbi geyim formasında Suriyadan gələn terrorçular döyüşür. Görünən odur ki, əsir terrorçular elə məhz Tonyanın yanında əyləşib. Türkiyədə Azərbaycana qardaş dəstəyi davam edir. Bələdiyyələr, dövlət qurumları, ictimai təşkilatlar, özəl müəssisələr bu və ya digər formada ölkəmizə və xalqımıza qardaş sevgisini nümayiş etdirirlər. Ən böyük dəstək isə Azərbaycan bayrağına göstərilən ehtiramdır. Baku WS Azərtaza istinadən xəbər verir ki, İzmirin Əliağa rayonu mərkəzində nəhəng Azərbaycan bayrağının asılması da bu cür dəstək aksiyalarından biridir. Yerli sakinlər bunu böyük məhəbbətlə qarşılayıblar. İndi üç rəngli bayrağımızın dalğalandığı ərazi rayonun ən cəlbedici məkanlarından birindən çevrilib.
Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Sveçrəyə səfər edəcək. Redaktorazın məlumatına görə, səfər oktyabrın 29-da planlaşdırılıb. Səfər zamanı Azərbaycan Xarici İşlər Nazirinin rəhbəri adəti Minsk qrupunun həmsədrləri ilə görüşəcək. Görüşdə Dağlıq Qarabağ münaqişəsi müzakirə ediləcək. Ermənistan Azərbaycan ordusuna qarşı döyüşmək üçün Şuşa şəhərinə PKK terrorçularını gətirib. Redaktorazın məlumatına görə bu barədə Anadolu Agentliyinə kəşfiyyat mənbələrindən xəbər verilib. Qeyd olunub ki, PKK terrorçuları Azərbaycanın hərbi qulluqçularının hərbi geyimi formasını geyinib. Öldürülən terrorçular isə Azərbaycan tərəfindən Suriyadan gətirilən muzdurlar kimi təqdim ediləcək. Qeyd edək ki, əsir götürülən erməni hərbiçi Mikaelin Albert Yerevanda münasibətində bildirib ki, Qarabağda kürd əsirli muzdurlardan ibarət 1500 nəfər gətirilib. Muzdurlar hər ay 600 ABŞ dolları alırlar. Əməkdar artist Mətanət İskəndərli ötən gün Türkiyənin İstanbul şəhərində yerləşən İst Baku restoranda konsert proqramı ilə çıxış edib. Azərbaycan vətən müharibəsi apardığı bir ərəfədə müğənninin belə bir addım atması hər kəs tərəfindən sərt reaksiya ilə qarşılanıb. Pravdas xəbər verir ki, konsert 2 gün, yəni 24-25 oktyabr tarixlərində keçirilməsi nəzərdə tutulub. Müğənni konsertinin ilk günündəcə ictimaiyyətin sərt tənqidi ilə üzləşib. Sosial şəbəkələrdə çoxlu sayda izləyicilər artistlik edib Instagramda şəkillər paylaşırsan, özün isə restoranda konsert verirsən. 1-2 manata görə nə şəhid bildin, nə də vətən və s. bu kimi şərhlər yazdılar. Çoxsaylı tənqidlərdən sonra adı çəkilən restoranın Instagram səhifəsindən konsertlə bağlı anons və paylaşımlar silinib. Ermənistanın Dağlıq Qarabağla birləşdirən Sodok-Qarabasar magistral yolu bağlanıb. Pravdas bu barədə Ermənistan mediasına istinadən xəbər verir. Bildirilib ki, magistral yol Ermənistanın Qarabağla quru əlaqəsini təmin edən yollardan biridir. Qeyd edək ki, Azərbaycan Silahlı Qüvvələrinin uğurlu hərbi əməliyyatları qarşısında darmadağın olan Ermənistan Silahlı Birləşmələri bütün cəbhə boyu istiqamətlərində sürətlə geri çəkilir.